Almarket əməkdaşlarının peşəkar inkişafına və müştəri məmnuniyyətinin yüksəldilməsinə yönəlik daha bir mühüm addım atdı. Şirkət əməkdaşlarının bilik və bacarıqlarını artırmaq, karyera inkişaflarına dəstək olmaq məqsədi ilə Pərakəndə İnkişaf Mərkəzini qurdu. Pərakəndə İnkişaf Mərkəzinin məqsədi böyüməkdə olan Almarket mağazalar şəbəkəsində xidmət keyfiyyətini artırmaq və bu xidmət keyfiyyətini təmin edəcək ixtisaslı kadrların yetişdirilməsini təmin etməkdir. Yeni mərkəzdə həm texniki bilikləri gücləndirəcək təlimlər, həm də mövcud iş bacarıqlarının təkmilləşdirilməsi üçün inkişaf proqramları həyata keçiriləcək. Bu təşəbbüsün əsas məqsədi sürətlə böyüyən Almarket mağazalar şəbəkəsində xidmət keyfiyyətini artırmaq və bu keyfiyyəti təmin edəcək ixtisaslı kadrların hazırlanmasıdır. Almarket yalnız müştərilərinə məhsul təqdim edən pərakəndə satış şəbəkəsi deyil, eyni zamanda 5000-dən çox əməkdaşa sahib böyük bir komanda olaraq onların peşəkar inkişafına da önəm verir. Şirkət əməkdaşlarının davamlı şəkildə öyrənməsi və inkişaf etməsi üçün zəruri imkanlar yaratmağı özünün əsas strateji hədəflərindən biri kimi görür.